gün Azərbaycanda koronavirusla bağlı 7274 test aparılıb. Bu barədə tibbi ərazi bölmələrini idarə etmə birliyi bildirib. Bununla da koronavirusla bağlı aparılan testlərin ümumi sayı 449235-ə çatıb. Qeyd edilir ki, Azərbaycanda 547 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. 291 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 6 nəfər vəfat edib.